Salam, sor çəkirəm gələcək gəlir. Sən gəlmir axı. Səssizə qoymuşam da. Alo. Səssizə necə bilirsiniz? Alo, salam. Aha. Bəli, bəli, özüdür. Bəli, bilirəm. Aha, sizlə danışmışdı o şeiri. Anam da çəkilsin. Aha, anamla birlikdə. Anamla birlikdə necə? Anamla birlikdə 200 manata razı olarsınız. Aha. Yox, mənim anam kamera qarşısına, başqası ilə kamera qarşısına keçmir. Mən özüm evdə çəkərəm, siz narahat olmayın. Özüm evdə çəkəcəyəm. Biz çəkək sizə göndərək, görün necə olur. Aha. Bəyənsiz, yaxşı. Nəsəcəksiniz? Yaxşı oldu. Hələlik çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Web deyə gözlə. İmkan verirəm be. Sən mənlə danışsan, telefona niyə baxsan? Görüm necə düşürdü, deyib kameraya bir işim. Mən çəkisək sən? Yox, hələ başlamam. Mən çəkib eləmə. Yox, hələ başlamam. Bir dəqiqə, amma sən bir dənə gözə hələ belə baxıb çəkmirəm mənə. Nəyə baxım? Sadəcə bir şeirdir, deyir evdə klip çəkin. Nə? Evdə klip çəkirik. Şeirə, qorxmaqızın mən arxandayam şeiri. Mən nəsə deyirəm, deyən sən kəlamə qorxma, sən istəyirlər də, sən istəyirlər. Qorxma qızım, mən arxandayam şeiri. Hə, bu da nə, reklamdır bu? İndi mən nəsə deyirəm, sən bir dənə arxadan gəlsən, sən qorxma qızım, mən arxandayam şeiri. Belə başlayır. Özü liftə başlamalıdır. Liftə girəcək? Hə, liftə, indi orada başlayaq, şey eləyəsən, sən arxandayam. Bana qalmışsan sən, bu TikTok eləyəndən bana, mən başımı xərəb eləmişsən. Ha, dayan da bir dəqiqə, qorxma qızım, mən arxandayam, ana bala şeiridir. Gələcə şeir olacaq, anamana şeir yox. Şeir liftə başlayır. Yanında yox. Şeir liftə başlayır. Liftin qabağında qalırıq. Yox, çəkilirsən, liftə niyə? Liftdən başlayır. Qorxma qızım, mən arxandayam şeir. Çox belə qəmli qəlimli şeirdir. Bu aralar hamının belə şeirə ehtiyacı var. Liftə? Liftə ehtiyacı yox deyə, şeirə ehtiyacı var. Şeir deyəcək, evin içindədir, liftə niyə gedir axı? Yox, deyəni başlayıq, gedək görə nəyə nürür? 200 manat da azdır ki, yayın zıracılığında. 100 sənin, 100 mənim. Amma bəyənsələr, amma bəyənsələr. 200 manat azdır bu işçidə liftə. Ged liftə, ged, qorxma qızım, mən sənə yanımda. Hə, hə. Sizin çıxacaq liftə. Gözlədə gedək görə necə olur. Biz arxaya gedib, mən deyim, ana birdən günəş batsa. Günəş batsa nəyə gedir? Deyən qorxma qızım. Qorxma qızım, mən yanımdayam. Qorxma qızım, mən yanımdayam. Günəş batdı. Gözlə dedim də, hə, ələ alındı, çox qəşək alındı. Qızə, gec oğlum qızı, deyirsən, mən arxındayam, mən sənə dalındayam, mən iftifə alırma sıxı. Kim belə də? Beləs, mən çox qorxdur. Ay, qız, sənin başı bitir, keçək, çək, qorxma məndə, mən lip bağlarını düşürmə kəlir. Ay, şehrin mənzi göz alırdı da, ana. Mən şehrin mənzi, şehrin dəvəzə, lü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 l
Sen buradan çıx, nəngi, qorxma kızım, mən arxandayım. Bu qapını bağla, get. Bu qapını bağlayayım, gelin. Hə, yaxşı. Bir göz deyirəm, ana bir də may tutulsa. Qorxma kızım, mən buradayım. Şey alınır. Sen göz bakmazsın ya. Ben yok yok, hem de göz bakmazsın. Ama gittim, baktım, çıkıp çıkıp bir şey yapamazsın. Aynı köşeyi dile göz hala kalır. Sen göz bakmazsın ya. Göz bakmazsın ya. Diyelim çıkıp gezerim. Diyelim çıkıp gezerim. Bu ne oldu şey bu? Marağı burada da ana. Ya sen ki anam göz bakmazsın. Yok gel. Ana şehir böyle olmalı. Sen sen korkma. Şehir değil mi sensin? Ben diyorum ki ona bir tane dilimi zırp getirem. Bir tane gelip dilimi zırp getirem. Bunu diyeceğim. Kızım marağı burada da. Yani sen ki yanımda yanımda seni. Yanımda dur bak getirem ben. Sen yanımda ya. Diyelim kaçırım getirem. Diyelim kaçırım getirem. Bu ne? Lülülülü bana şehir yazarım. Ana böyle lülülü. Yani ben... Sen adı bunu şehir ne söylüyorsun? O Kosasker'in şehrin... Abi ya Kosasker... Abi bir şehrin marağı buradadır da. Hani hani hani... Dinan bana falan benimle göz bakılsın. Yok. Çünkü senin şehrin... Ama ben de gidi... Pis güne koyma beş tane göz... Gelin şey diyeyim. Ha, şimdi hansı zehrime gideceğim? Her gene kapı bakıp gideceğim ya. Hadi gelin gelin. Kapı dardı bir şey. Yok burada kapı vardı ya. Ha. Ana. Ha. Yadındadır. Ne? Sen dedim ha. Ha. Ben sana derim ana yadındadır. Sen öz sözü bir dinen git. Ana. Yadındadır. Yadımda dönüşüne yettim ben. Ne yok. Sen korkma kızım ben yanımda kapını bağla git. Ana yadında. Ana yadındadır. Ya korkma kızım ben yanındayım. Kapını bağlayayım gelirim. Gidelim yanımıza. Her yerde kapı bağlayıştırıyorum. Yadındadır. Kız benim mozgumu harap edip. Seninle bir gün orta vakti. Korkma kızım ben yanındayım.
Sənin şehr deyən başı var. Ana gözünün şey, bu şehr odaraq, imkan ver də. Ora gəlb satım, onu sən çıxdım. Ben gelirim, babşi ben gelirim, ikim gelirim evime. Ne işim var ben burada? Telefonumu ver ya. Ana bir imkan ver de, ana bir imkan ver. Ana. Gelirim ben, gelirim, gelirim. Aa, ana bu şehrin orasını diye ana bir de gözle. Anasın olsun burası. Bir de sen, aa, sen bir de gözle. He, koy bu şehrin burasını diyeyim. Sen gamlı kaldı ana. Dayan. He. Yadındadır. Hiç yadımda durma. Yok sen şehre sadece kulak as. Yadındadır. Bir yay gün ortasında. Benim elimde pendir. Senin elinde karpuz. Her tek küçede beğenir karpuz çöre yiyirdik. Ah ağza kanat nece çoxuydu. Və həmin dəqiqə. Sən deyəcəksən. Və həmin dəqiqə. Həmin dəqiqə isə mən getdim. Deyim qorxma. Və həmin dəqiqə qızım qorxma. Mən yanındayam. Mən getdim. İndi qal başıma da deyir özü şeylərin şeyindir. Axırı qədər ağ olacaq. Ay mən bırax başıma. Sən yol üstündə. Ana dayan da ana bax da şey. Axırı birlə yer gedə şeyindir şeyindir. Başımı xarab elə bir şeyindir. Kapının bakana gel, kapının bakana gel. Ana, bir gözler, koy ciddi alınsın da ana. Ana ciddidir. Bir gün seninle görüşebilmesek, ana sen dinle, ana sen dinle. Ben deyim bir gün görüşebilmesek. Yok, korkma kızım. Korkma kızım, ben yanındayım. Çölde kimi düşmüşsem dalınıza, darıkma. Ha, yakışık. Ben ciddi. Ana. Eve getirem de ana, ana ona salmışa bakıyor. Şehir diyorum, klip de ha ana. O da klipte de anam yoktu, ruh oldu üstü gitti. Ruh oldu gitti ana. Sağ ol ana, elvida. Başımı xarab eləmə.